Əziz tamaşaçılarım, sevimli tamaşaçılarım, daimi tamaşaçılarım, ekran qarşısına xoş gəlmisiniz, sabahınız xeyirli, uğurlu olsun. Düşünürəm ki, belə də olacaq, çünki ən azı bizə baxırsınız, bizimlə vaxtı keçirirsiniz. Mən düşünürəm ki, bizdən hər zaman ancaq və ancaq pozitiv enerji gedir, yəni məndən belədir, mən cibəl düşünürəm. Çünki siz həm İnstagrama yazdırırsınız, yeri gəlmişkən fikirləriniz varsa İnstagram səhifəmizə yaza bilərsiniz, Zümrüt Qasımova. Suallarınız varsa mənə, qonaqlarımıza buyurun verə bilərsiniz. Yeri gəlmişkən qonaqlarımı təqdim etməmişdən öncə mən bax belə gözəl görsəndiyimə görə Las Vegas mağazasına təşəkkür bildirmək istəyirəm. Memar Əcəmdə yerləşən filialdan geyinirəm. Hüseyn Balla Əliyev küçəsi 14 və telefon nömrələr 051-311-1175 012-430-0047. Zəng eləyə bilərsiniz və bu gözəl geyimləri əldə eləyə bilərsiniz. Və mən istəyərdim ki, sizinlə bərabər bir anonslar izləyək, görə bugünkü qonaqlarımız kimlər olacaq. Ondan sonra isə davam edək. Çoxdanlı efirlərdə görmədiyimiz məşhur telaparıcılar yenidən efirdə. Onlar nələr etiraf etdi? Telaparıcı, aktyor Faiq Mirzəyev qonağımız olacaq. O arzusunu dilə gətirdi. Onun üçün studiyamıza gələn qonaqlar nələr etiraf etdi? Pozitiv müğənni Əlikram Bayramov. Onun ailə faciəsi sizi göz yaşlarına qərq edəcək. Əlikram Bayramov niyə hər sabahını qorxuyla açır? Birazdan. Bəli, əzizlərim, anonsları izlədik. Artıq bilirsiniz ki, bugünkü qonaqlarımız kimlərdir? Sizin üçün həm musiqi olacaq, həm biz kinodan, teatrdan danışacaq və əlbəttə ki, biz bugün televiziyadan danışacaq. Amma televiziyadan əslində yox, əslində çox sevilən simalarımızdan danışacaq, aparıcılarımızdan danışacaq. Doğrudan da mən düşünürəm ki, bugün mənim üçün çox biraz məsuliyyətli olacaq həm verilişimiz, həm onlarla söhbət. Çünki onlara baxa-baxa mən şəxsən bu sənətə qədəm qoymuşam, onların çox hər zaman arzulamışıq ki, bir yerdə onları görə bilək, onlarla söhbət eləyə bilək. Amma bugün artıq bizim verilişimizdədirlər. Düzdür, başqa bir sahələrdə çalışırlar, amma biz onları televiziya aparıcıları kimi sevmişik, tanımışıq və mən istəyərdim ki, onları bir-bir studiyamıza dəvət edeyim və sizə söz verim ki, çox maraqlı olacaq. Beləliklə, ilk qonağımız Namiq Həsənov. Buyursun, Namiq müəllim. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun, Namiq müəllim. Təşəkkür edirəm, buyurun, əyləşin. Digər qonağımız isə Namiq Əliyev. Buyursun, Namiq müəllim. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun, buyurun. Və növbəti qonağımız Mehman Mehdiyev. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun, buyurun. Hoş gəlmişsiniz. İlk olaraq sabahınız xeyirli olsun. Necəsiniz? Əlbəttə ki, sizin proqramda necə olmaq var? Səhərimizi pozitiv əhval-ruhiyyədə açırıq. İnşallah. Mən düşünürəm ki, bizim tamaşaçılarımız üçün çox xoş olacaq. Biz həm həmkarları qarşılaşdırdıq, həm dostları qarşılaşdırdıq. Elə deyilmi? Həm də keçmiş tələbə yoldaşları. Çox böyük savab iş görmüşsünüz. Valla çoxdan da bir-birimizi görmürdük. Görüşə bilmirsiniz, Namiq müəllim. Sözün açığı görüşə bilmirdik. İndi burada görüşdük və xeyli dərdləşdik. Bizə bir şey saxlamışsınız. Bəli, bəli, ürəyimiz doludur. Nə qədər istəsə soruşun. Xaşırım, orada hər şey qoymayın, burada da danışın. Demək, iki Namiq müəllim əyləşib və Mehman bəy. Yəni ki, arzu tutarım. Nə istəyirsiniz, Mehman bəy? Nə arzu sözünüz üçün? Arzu edirəm ki, birbaşa jurnalistika ilə bağlı olduğumuza görə istəyirəm ki, bu günləri Azərbaycan jurnalistikası mənim istədiyim səviyyədə olsun. Azərbaycan televiziyaları bugün elə olsun ki, tamaşaçılar deməsinlər ki, biz Azərbaycan televiziyalarına baxmırıq. Mən istərdim ki, bunlar reallaşsın. Bu istəklərim gerçəkləşsin. Mehman bəy, elə deyirlər, amma hamı da baxır. Mən də belə fikirləşirəm, mən də istəyirəm ki, deməsinlər. Düz, bəzən efirdə mənə yadıma gəlir ki, efirdə olanda hansısa bir sözü düzgün tələffüz etməyəndə hamı deyirdi ki, filan sözü düzgün demədin, amma belə orta söhbətlərdə isə deyirdilər ki, biz baxmırıq hansısa xəbərlərə, biz hansısa proqrama baxmırıq, amma nəsə səhif olanda hamı bilirdi. Hamı baxır və illər ötsə də ki, artıq biz neçə il keçib ki, televiziyadan uzaqlaşmışıq, hələ də baxırlar. Hətta bir də görsən, elə olur ki, məni kimsə
küçədə görüb yaxınlaşır. Dürdünlə, baxdım sənə yaman danışır. Halbuki mən 7 ildir gəfirdə deyiləm. Nəsə demək istəyirdin, Lamik müəllim, ona görə yəqin, xoş sözü demək istəyirdin. Oradan da baxırlar. Hətta elə adam var ki, rus dilini bilmir, deyir, mən rus kanallarına baxıram. Ondan sonra görürsən ki, həqiqətən bizim kanalların bütün verilişlərini aparıcılarına qədər əzbər bilir. Yəni, belədir. Baxırlar və baxımlı olması da həm sizdən, həm də bizdən asılı, təbii ki. Amma genel anlaşaq ki, o ifadə qalıb da insanların birini. Yəni ki, baxmırıq, həm bizim kanallara baxmırıq. Onu deyirlər, amma baxırlar. Namiq müəllim, neçə ildir televiziya sahəsindən uzaqlaşmışsınız? Deməli, mən televiziya sahəsindən 2004-cü ildə uzaqlaşdım. Uzaqlaşdım deməzdim. 13 il bundan öncə? Bəli, yəni aparıcı kimi uzaqlaşdım. Aparıcı kimi, amma maşallah, efirlərdə siz tez-tez görürsünüz. Efirlərdə, bəli, hətta aparıcılardan da tez-tez çıxırdım mən efirlərə bəzən. Elə olub ki, 13 ildə aparıcı kimi olmasam da, amma bütün hallarda, bütün kanallarda məni öz mətbuat xidməti ilə bağlı, yəni mətbuat xidmətindəki işlə bağlı tez-tez dəvət ediblər. O cümlədən dəfələrlə sizin də verilişlərdə olmuşam. Və əslində biz jurnalistikadan uzaqlaşmamışıq. Çünki elə mənim peşəmə uyğun olaraq biz körpüyük. Yəni, mətbuatla məmur arasında bir körpüyük və həqiqətən də bu körpüdə indi çox adamlar gəlib gedir. Sadəcə o körpü elə qurulmalı ki, kövrək olmasın, jurnalist də inciməsin, məmur da inciməsin və xalqa da doğru düzgün informasiya çatdırılsın. Və bunu eləmək üçün biz çalışmışıq, əlimizdən gələni eləyək. Müəyyən hallarda nə isə bacarmamışıqsa, elə bu efir vasitəsilə deyirəm ki, qoy bunu irad kimi yox, sadəcə olaraq bir qəbul eləsinlər ki, insanıq, fiziki baxımdan nə isə nə varsa çatdırma olmur. Yəqin Namiq də, mehman da məndən razılaşar. Amma sizin təcrübəniz daha çoxdur, elə deyilmi? Elə baxanda mən bəlkə də bir ilkə imza atmışam Azərbaycanda, bir nazirlikdən gəlmişəm televiziyaya. Nazirlikdən gəlmişsiniz. Bəli, mən Vergilər Nazirliyindən gəlmişəm televiziyaya və 3 il televiziyada işləyəndən sonra təzədən qayıtmışam Nəqliyyat Nazirliyindən. Bəlkə də bu bir ilkdir. Yəni, hər iki nazirliyin ilk mətbuat xidmətinin rəhbəri mən olmuşam və bu televiziyada açılanda orada bir veriliş vardı. 3 il fasiləsiz onu hər bazar günü analitik şərh olaraq biz efirə çıxırdıq. Özdə, deyim ki, sizə çox məsuliyyətli vaxtlar idi, televiziyaların yeni yarandığı vaxtlar idi. Özəl televiziyalar. Bəli, özəl televiziyalardan söhbət gedir. Ona görə də böyük məsuliyyət vardı və mən arzu eləyərdim ki, indiki bütün aparıcılarda bu məsuliyyət olsun və yəqin ki, artıq sizə baxanlar bir qədər bu məsələdə örnək götürürlər. Çox sağ olun. Namiq müəllim bunu desin, demə belədir. Çox sağ olun bu gözəl sözlərinizə görə. Və siz, Namiq müəllim, neçə ildir uzaqlaşmışsınız artıq? Mən qeyd etdim ki, artıq 7 ildir ki, televiziya sahəsində deyiləm. Çox üzr istəyirəm, sözünüzü kəsirəm bu məqamda. Hansı zərurətdən uzaqlaşdınız? Bax, səbəb nə idi? Səbəb... Yəni ki, televiziya elə bir məkandır ki, alışır insan. Yəni... Açığı, mən sizə deyim, mən heç vaxt təsəvvür eləməzdim ki, mən televiziya sahəsindən uzaqlaşım və televiziya sahəsindən uzaqlaşandan sonra öz işimə, çalışdığım işimə yəni bu qədər də bağlı olum. Bəlkə də bu mənim televiziya sahəsindən uzaqlaşıb gəlib, yəni Mərkəzi Bank kimi müasir dövlət təsisatında çalışmağımla bağlıdır. Bəlkə də, necə deyim, yəni orada yaradılan şərait, orada yəni işçilərin mütaliyyəsində, işçilərin savadlı olmasına verilən qiymət, bu təhsilinə verilən qiymət, bu şəraitdən mən öz işimə bağlandım və bir də bir siz necədir? Televiziya sahəsində elə bil ki, biz sərhəddin başqa tərəfində idik. Amma indi o digər tərəfdən baxırıq sərhəddin o tərəfinə. Və orada jurnalistləri görürük və bəzən o Namiq müəllimin sözünə qüvvət hərdən olur ki, biz özümüz də jurnalist olanda mətbuat katiblərini qınayırdıq. Hə, yəni çatdırmaq, telefonu götürmürlər. Yəni, bizə elə gəlir ki, bizim üçün prioritet nə idi jurnalist olaraq? Bizim üçün prioritet o idi ki, mənim mütləq telefonuma cavab verilməlidir, mütləq mənim sorğum cavablandırılmalıdır və təbii ki, bu belə də olmalıdır. Yəni, jurnalistin sorğusu cavablandırılmalıdır. Amma burada fiziki baxımdan, vaxt məhdudiyyəti baxımından da belə bir nüanslar var ki, onlar da nəzərə alınmalıdır. Və maraqlı bir sahədir. Necə deyim sizə, bu Sloveniya yazıcısı var, Jarko Petan. Onun belə bir sözü var ki, işıqlı gələcəyin qayğısına siyasətçilər, işıqlı keçmişin qayğısına tarixçilər və işıqlı bugünün qayğısına isə məhz jurnalistlər qalır. Və biz mətbuat katibləri isə o jurnalistlərin qayğısına qaldığı bu günümüzün tənzimləyirik bir növ. Ki, yəni o düzgün... Biz körpüm demişkən, Namiq mən demişkən, bəli. Bəli, düzgün informasiyalar yayılsın, ictimaiyyətdə yanlışlıq baş verməsin. Bu baxımdan da maraqlıdır və buna görə də mənim üçün çətin olmadı və
və sevinirəm ki, nə yaxşı da mən, yəni hal-hazırda danışanda deyə bilirəm ki, mən jurnalistika sahəsində də çalışmışam, o sahəndə əla bilirəm, hal-hazırda da ictimai əlaqələrin qurulması sahəsində mətbuat katibi olaraq çalışıram və bu da bir təcrübədir, bu da bir bilikdir və bunu da bacardığım üçün özümü xoşbəxt hesab edirəm. Abi, sizin üçün darıxırıq, düşünürəm, tamaşaçılarımız üçün siz çox önəmlisiniz, darıxırlar sizin üçün, eyb yox, heç olmaz bizim verişlər kimi verişlər olsun. Dəvət eləsinlər, həm tamaşaçılarımız darıxmasın, elə deyilmi? Şübhəsiz. Güman edirik ki, sizin bu verilişdən sonra digər televiziyalardan da dəvət gələcək. Aha. Yəni, əslində dəvətlər olurdu. Sadəcə, həqiqətən də adam fikirləşir ki, sözünü əsl ürəyini istəyən kimi deyə bilirsənsə, deməli, getməlisən. Xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Lipitimaxili təqdim edir. Saçların valehidir. Təbii badam və kədan cövhərli lipitimaxili şampunu saçlarımı intensiv nəmləndirərək onlara sağlam gözəllik və parıltığın qaytarır. Və Alex mənə heyrandı. Provansdan hər bir saç tipi üçün gözəllik resepti. Lipitimaxili, öz şampununu seç. Mən sevgi üçün hər şeyə hazıram. Ah, onun üçün hər şeyə hazıram. Bircə bu. M&M's. Yaşıl çay ətirli yeni listerini sınayın. Xüsusilə diş əti sağlamlığı üçün hazırlanır. İnsanın sahib olduğu ən böyük neymət, onun sağlamlığı, canı və sağlamlığında olan problemlərdən danışacaq. Bütün veriliş boyunca müxtəlif suallarımız olacaq, peşəkar mütəxəssislərimiz olacaq. İnsanı dünyaya bağlayan və orqanizmin ən zərif üzvünün problemlərinə toxunacaq. Gözümüzün sağlam olması üçün nə etməliyik? Bu ilə yanaşı göz xəstəliklərinin əlamətlərini və belə problemlərin çarəsini biləcəyik. Saat 2-dən 4-ün yarısına qədər. ARB-də yaşamaq gözəldirin vaxtıdır. Ev tikmək istəyənlər, diqqətiniz bizdə olsun. Bunun üçün hansı sənədləşmə işləri aparılır? İcazəsiz tikilən evlərin aqibəti necə olacaq? Unudulmaqda olan zərgərlik sənəti. Texnologiyanın inkişafı niyə bu sənəti yox olmaqla üz-üzə qoyur? Azərbaycanlı bacıların Türkiyədə uğuru. Qızıl beyin alan Günel Musayeva uğurunun sirrini günə doğruya danışacaq. Türkiyədə Bahçeşehir Universitetində 106 ölkənin tələbəsi arasında mənim və xeyrən sənin uğurumuzu günə doğru da öyrənə biləcəksiniz. Qadınların hakimlik sənətinə marağı. Futbolumuzda kifayət qədər qadın hakim varmı? Bizdə şükür Allaha yaxşıdır ki, bizdə oğlanlar qızlara hörmətlə yanaşırlar. Yəni, o qədər də problem olmur. Hər səhər evinizə qonaq gəlirik. Olanların müzakirəsi, gündəmi incələmək və gündən gözləntiləri çatdırmaq üçün. Saat 7.50-dən düz 10-a qədər ARB-də sizi gözləyəcəyik. Mən uşaqları sevirəm. Mən deyərdim... Dayə? Bağışlayın, mən təsadüfən söhbətinizi işitdim. Mən də dayı axtarıram. Siz yeni dayəsiz? Hə. Uşağı tərbiyələndirmək üçün müxtəlif üsullar mövcuddur. Salam, balaca. Məni xatırlayırsan? Səndən zəhləm gedir. Kimi uşağın nazıyla oynayır, kimi isə çıxış yolu olaraq dayəyə üstdür. Bax, o lap sənə oxşayır. Bəsdir. Nədir, çox yaraşıqlıdırlar. Rənglərini baxı. Gənc tələbə cib xərcliyi əldə eləmək üçün varlı ailənin dayəsinə çevrilir. Dreyerlə həftədə 3 dəfə fransız dili ilə məşğul olun. Daya bilirsən nə var? Nədir, Grover? Sən ən sevimlisin. Dayənin gündəliyi melodram komediyası. Bu axşam saat 21:30-da. Mehman bəy, siz Alman mən bildiyimə görə
yenicə ayrılmışsınız, hə? Yenicə gəlib. Bəli, mən jurnalistika sahəsindən ayrılmışam demək mən özümə də bayaqları dostlarımız da söylədilər ki. Televiziyadan deyək biraz ayrıldım. Televiziyadakı fəaliyyətimi mətbuat katibi fəaliyyətinə 7 ay yaxındır ki dəyişmişəm. Amma ki aktiv jurnalistikadayım mən də. Yəni belə deyək də biz də yazırıq, biz də pozuruq. Yəni ki qurumumuzla bağlı məsələn Azərbaycan Xəzər Dəniz Gəmiçilik Qapalı Səhmdar Cəmiyyətində bu gün həyata keçirilən islahatlarla bağlı, bu gün gəmiçilikdə hansı yeniliklərlə bağlı biz də oxuculara, ictimaiyyətə mütəmadi məlumatlar veririk. Yəni ki birbaşa jurnalistikayla məşğuluq. Bir məqam toxunmaq istəyirəm. Əslində, mən bir aparıcı kimi, yəni bizim qonaqlarımızın üçünə də müraciət edə bilərim və kömək istəyə bilərim. Deməli, Namiq müəllimə bir dəfə işim düşmüşdü. Bunu deyim, Namiq müəllimdən bir başqa bir kanalda işləyirdim, dost kanallarımızdan birində işləyirdim və biz uşaq evini gedirdik, yadıma gəl bir verilişimiz var idi və Namiq müəllimə zəng elədim, Namiq müəllim çox xahiş edirəm, bizə ictimai nəqliyyat lazımdır, 2-3 tərə ictimai nəqliyyat lazımdır və Namiq müəllim sağ olsun göndərdi və hər dəfə onu görürəm, ay Namiq müəllim çox sağ olsun, siz nə gözəl iş görmüşdünüz. Bəli, indi Mehman bəy söz verib bizə ki, bizi gəmidə gəzdirəcək. Bəli, biz çalışırıq ki media mənsubları ilə münasibətlərimizi dostluq formatı üzərindən quraq. Yəni, özümüzün donanmamızın balansında olan gəmilərlə yaxından tanış edək və istənilən media nümayəndəsi bizim gəmilərimizdə ola bilərlər. Biz bütün donanmamızda olan gəmilərlə yaxından tanış edə bilərik və bu tanışlıq çərçivəsində təbii ki, gəmi gəzintisi də baş tuta bilər. Bu gəzinti haraya qədər olacaq? Bu günləri Azərbaycan Xəzər Dəniz Gəmiçilik Qapalı Səhmdar Cəmiyyətinin gəmiləri, siz bildiyiniz kimi Xəzəryanı ölkələrə, yəni mən birbaşa demək istərdim ki, Trans-Xəzər Beynəlxalq Nəqliyyat Marşrutu üzrə tamaşaçılar da başa düşsün deyim ki, Qazaxıstana, Türkmenistana bizim səfərlərimiz olur. Amma yaxın gələcəkdə Canan Prezidentin də sərəncamı var ki, Xəzər dənizində turistik potensialı qiymətləndirilərək səyahət turları təşkil olunsun və bu hələ müzakirələr gedir bu ətrafda və marşrutlar müəyyən olunandan sonra biz sizi səyahət gəmilərində tura götürə bilərik inşallah. Biz hələlik gözləmə mövqeyində olaq. Buyurun, Namiq müəllim. Mehman sözünə qüvvət mən deyim ki, yəni o mətbuatla qurumların işləməyi məsələsinə gətirmək istəyirəm. Yəni, mən hesab edirəm ki, mətbuat katiblərinin məhz jurnalistika sahəsindən çıxması, televiziya sahəsindən həmin vəzifəyə gəlməsi, bizim də belə deyək də, vəzifə artımımız o olur da. Bu da həm mətbuatın da xeyrinədir. Biz necə deyək, biz artıq o sahədən gəlmişik, yəni biz mətbuatı anlaya bilirik. Görsünüz, biz keçən ölkə bəyanamik məlumlərlə danışdıq ki, yəni jurnalist üçün prioritet nədir, biz onu bilirik. Amma indi sərhədin başqa tərəfindəyik və indi görürük ki, mətbuat katibində işi o qədər də asan olmur. Və bu yaxında, misal üçün, biz mərkəzi bank olaraq, kütləvi informasiya vasitələrinin nümayəndələri üçün Mərkəzi Bankçılıq və Maliyyə Savadlığı adlı trening keçirdik və bu treningdə 9 dərs idi. Jurnalistlər çox həvəslə, maraqla gəldilər. Bu, Maliyyə Savadlığı bilirsiniz ki, bu saat cəmiyyətdə aktual olan bir mövzudur, Mərkəzi Bankçılıq və onlar bilmədikləri, yəni bu spesifik bir sahədir də, bu sahə ilə bağlı bilmədiklərini bu treninglərdə öyrəndilər, sonra imtihan verdilər və imtihanda da yüksək nəticə toplayanları biz Mərkəzi Bankın Naxçıvan regional idarəsinə, Naxçıvan idarəsinə pres tura apardıq. Yəni, artıq biz necədir, yəni jurnalistlərin o tələbatı nədir, onların o istəyi nədir, öyrənmək üçün istəyi nədir, biz onu artıq bilirik deyə, duyuruq deyə və bu layihələri gerçəkləşdiririk. Və daha rahat olar, elə deyil? Daha rahat olur. Çünki özünüz də bu sahədən çıxmışıq. Bəli, bu sahədən çıxmışıq və biz, belə deyək də, biz jurnalistlərlə eyni dildə danışa bilirik. Namiq müəllim, bəs siz niyə yiyəcəksiniz? Namiq müəllim eləyib, Mehman bəyəm söz verib. Növbəti presturlarımıza sizi də dəvət eləyərik inşallah. Yeri gəlmişkən, sizin də xəbərlər verilişindən var idi həmin presturda əməkdaş. Kim idi, hansı əməkdaş? Rüfət Seyidov idi, mən onu da salamlayıram bu verilişdən. Çox yaxşı əməkdaş idi, çox savadlı əməkdaş idi və növbəti presturları biz elə salarıq ki, siz də iştirak eləyərsiniz. Aha, bir məqamda soruşmaq istəyirəm. Olur mu heç anidən də, yəni efirə qayıtmaq, efirdə bir layihə eləmək, aparcılıq eləmək istəyiniz olur? Çünki
yəqin məndən. Nə hiss olunur ki, bax çox xoşdur sizə burada. Necə mənə deyirlər, imkan verərlər, yəqin birinci mən danışım. Buyurun. Mənim ağlımdan bir 3-4 dəfə keçib. Aha. Bir iqtisadi layihə istəmişəm, amma sonra işin çoxluğundan bunu edə bilməmişəm. Düzdür, mən hətta efirdə o vaxtlar bir veriliş aparırdım, sonra nəqliyyatla bağlı xüsusi bir xəbərlər verilişi aparırdım. Sadəcə yaxşı da müvəffəqiyyətlə alınırdı o veriliş. İşlər çoxalanda aparım. Amma indi belə deyək ki, təkliflər gəlsə böyük məmnuniyyətlə, hətta öz yerimizdə işləyə-işləyə də bunu etmək mümkündür. Çatdıra bilsək, təbii ki, o arzu var, o istək var. Tanınmaqdan söhbət getmir, onsuz da yetərincə tanınmışıq. Amma içəridə bir potensial var. İstəyirsən ki, toxunulmayan mövzuları işıqlandırasan, həqiqətən də təhlil tələb eləyən verilişlərin efirə çıxasan, bəzən istəyirsən ki, o informasiya acdığını belə deyək də ödəyəsən. O nöqtəyə nəzərdən şəxsən mənim rəyimə 3-4 dəfə keçib. İndi yəqin Namiqlə mehman da bir şey deyər. Mən elə bir ki, televiziyadan ayrılandan sonra dəfələrlə təklif gəlib. Sadəcə olaraq mən gözlərimi, qulaqlarımı belə bağlamışam ki, yox, getmirəm. Niyə görə getmirəm? Çünki burada çalışdığım, burada verdiyim illərə də hayfım gəlir. Yəni mən istəyirdim ki, burada da özümü sübut eləyim və bu sahəni də öyrənim. Və o Namiq müəllim qeyd elədi ki, o potensial həmişə var adamda. Biz yəni televiziya işçisi olmuşuq da, jurnalistlərik. Və indi də, indinin özündə də, mənim həyat yoldaşım da jurnalistim. Bəli, Aytən xanım. Aytən Əliyeva. Və indinin özündə də biz yoldaşımla oturub hər hansısa bir xəbərlərdə verilişə baxanda, hər hansısa bir analitik bir verilişə baxanda, biz başlayırıq müzakirə eləməyə. Hətta oğlum da qoşulur hər dəmə müzakirələrə ki, bu sözü belə deyərdim, burada vurğunu belə vurmaq lazım idi. Və yaxud da bir də görürsən, hər hansısa bir aktual mövzudur. O haqda veriliş gedir və biz otururuq, deyirəm ki, mən belə yanaşardım. Mən bu verilişi belə hazırlayardım. Mən burada bunu deyərdim. O həmişə var. O yaradıcılıq, belə deyək də, atəş həmişə yanır, həmişə var alov. Yəni, var. Var. Nə vaxt ehtimal ola bilər? Bax, Namiq müəllim dedi ki, mən beynimdə var, istəyərdim, vaxtım olsaydı. Düzdür, mən heç vaxt demə, heç vaxt sözü var. Mən heç vaxt demirəm. Yəni, həyat da hər şey ola bilər. Yəni, bir də görürsən, elə bir şey oldu ki, xaricdə necədir, misal üçün? İndi Azərbaycanda o təcrübə yoxdur. Xaricdə transfer eləyirlər. Hər hansısa bir məşhur, yaxşı, savadlı bir aparıcını bir kanaldan bir kanala, ya bir yerdən hansısa bir quruma transfer eləyirlər. Ona, misal üçün, indi belə deyək də, təkliflər gəlir və o təklifi dəyərləndirir. Və o təkliflər həmişə ola bilər, həyat yaşayırıq. Yəni, bunu heç vaxt prinsipinə əməl eləsək, belə çıxır ki, ola bilər. Doğrudur. Buyurun, Mehman bəy. Mən sizə sualınıza gəlincə, elə də uzun müddət deyil ki, ayrılmışam. Ona görə darıxmaq hisslərini hələ keçirmirəm və ona qeyd etmək istəyirəm ki, birbaşa mən illərlə xəbərlər aparmışam. Eyni zamanda paralel olaraq xəbərlər proqramında müxbir kimi də çalışmışam. Ona görə bu istəyimin, necə deyərlər ki, bir növ... Bu sevgimi həyata keçirə bilirəm. Necə? Bizim məsəl üçün qurumumuzda müəyyən videolar, filmlər, reportajlar çəkirik və sosial şəbəkələr üzərindən biz onu yayımlayırıq. Ona görə bu işdən demək olar ki, məşğul oluram deyə hələ ki, darıxmaq məndə belə bir hisslər yoxdur. Çünki 7 aydır və sizin üçün yeni bir qorizont açılıb, yeni hissdir, həyəcandır ona görə. Yeni işdir, yeni sahədir, spesifik bir sahədir və özüm bu sahəyə gələndən haradasa bir uzun müddət bu ictimailəşdirməyə çalışırdım ki, ictimailəşdirməyim. Çünki hansısa jurnalist mənə zəng eləyəndə gəmişçiliklə bağlı sual verə bilərdi. Mən özüm bu sahəni həm də bütün detalları ilə öyrənməyə çalışırdım ki, sabahları hansısa jurnalistə cavab verəndə yanılmayım. Çünki istənilən cavab ictimai fikri formalaşdırır. Bir də ki, tələbə yoldaşım olduğuna görə demirəm, uğurlu insan hər yerdə uğurlu olur. O da düzdür. Hələ üstəlik həmin uğurlu insan əgər televiziyada uğurlu olubsa, digər yerlərdə işləmək onun üçün asan olur və orada da uğur əldə eləyə bilir. Niyə görə? Çünki televiziya adamı necə olur? Məsuliyyətdə olur. Televiziyada, misal üçün, hər gün deadline var, sən bunu çatdırmalısan, yəni gərgin iş rejimində, qaynar iş rejimində işləyirsən və ona görə digər yerlərdə də çalışanda o artıq o qəlibdən çıxırıq da bizdə. Yəni, o qəlibdə də qalırıq və o işimizi də elə qururuq ki, orada da mütləq uğur qazanırıq. Namiq icazə versəkdə, bağışlar sözü kəsirəm də, təcrübəli insanların təcrübəsindən faydalanmaq mənim əsas həyat prinsiplərindən biridir də. Mən televiziyadan ayrılanda, belə təklif gələndə mənə dərhal kimə zəng gəldim, ağlıma
girən ilk Namiq olmuşdu. Çünki təcrübəli mətbuat katibidir. Namiq, belə bir məsələ var. Mən mətbuat katibi işləyə bilərəm, işləyə bilmərəm. Jurnalistlərlə əlaqələrim necə qurursam. Mən həmişə müxbir jurnalist kimi zəng eləmişəm hansısa mətbuat katibinə, hansısa məmura. Və Namiqdən görüşürdük mütəmadi olaraq. Yəni ki, sağ olsun, mənə təcrübəsini paylaşırdı. Və əlbəttə ki, təcrübəli insanın məsləhətlərini dəyərləndirdim. Və bugün də çalışıram ki, o istiqamətdə hərəkət edim. Nə qədər gözə bunu etiraf eləmək. Biz xanım, biz siz necədir? Yəni, biz eyni, belə deyək də, Pakalenyan eyni nəsrin nümayəndələriyik də və bizim bir yerdə işləməyimiz özümüz üçün də zövq vericidir. Doğrudur. Yəni, biz uzun müddətdir ki, bir yerdə işləmişik. O qədər gözəl bizim səfərlərimiz olub, o qədər gözəl bizim müsahibələrimiz olub, tədbirlərdə iştirak eləmişik. Biz o nəslin jurnalistləriyik ki, biz çağdaş Azərbaycan tarixinin canlı şahidləri olmuşuq. Biz onu yaza-yaza gəlmişik. Elə mötəbər tədbirlərdə, dövlət əhəmiyyətli tədbirlərdə, görüşlərdə iştirak eləmişik. Məsələn, enerji təhlükəsizliyi samitləridir, Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Qars, müxtəlif tədbirlərdə də. Bunlar, məsəl üçün, indi hərdən haradasa bir söhbət düşəndə deyirlər ki, filan vaxtı, filan şey görüş, deyirəm ki, mən orada iştirak eləmişəm. Bu canlı, bu Azərbaycan tarixinin, müasir Azərbaycan tarixinin canlı şahidləri olmuşuq. Biz o səhifələri yaza-yaza. Biz həm də həmin o tədbirlərdə iştirak etdikcə, biz öz üzərimizə, bu da bizim bir məsuliyyət qoyurdu bizim üzərimizə və biz öz üzərimizə işləyirdik. Biz hər hansısa bir müsahibəyə gedirdiksə və biz o problemi, o belə deyək də, siyasi danışıqlarımı deyim, o hadisənin kökündən öyrənirdik. Və hər hansısa bir ölkəyə səfərə gedirdiksə, o qədər səfərlərimiz olub ki, bir yerdə və biz o ölkənin tarixini, o ölkənin adət-ənənələrini, o ölkənin belə deyək də, siyasi quruluşunu, bu hadisələrə baxışını, hamısını bizlərindən öyrənirdik ki, biz hazırlıqlı gedək, biz Azərbaycan jurnalistləriyik, biz sonuç, nəticə etibarilə Azərbaycanı orada təmsil edirik və indi də bu da bizim köməyimizə çatır. Niyə görə? Yəni, biz Mehman bayaq qeyd etdi ki, Namiqə zəng elədim. Yəni, biz tələbə yoldaş olmuşuq uzun illərdir ki, deyək də, 94-cü ildən bir-birimizi tanıyırıq və dostluq, ailəvi dostluq. Bu öz yerində. Amma digər jurnalistlərlə də, misal üçün, və həmçinin mətbuat katibləri də bizim üçün işləmək çox asan olur nə mənada. Yəni, bizim bir-birimizə belə deyək də, ərkimizlə çatır. Və biz dostluq, bir yerdə işləmişik, əməkdaşlıq eləmişik və biz sadə telefonu götürüb Namiq müəlliməyə, mehmanı, ya kiməsə də başqa mətbuat kətmələ. Həm də biz başlayanda o qədər də asan deyil, yəni ki, jurnalistikdə olmaq. 98-ci ildə mən başlamışam, o dövrdə internet bu qədər aktiv deyildi. Namiq dediyi kimi məlumatlanırdıq, amma ki, haradan məlumatlanırdıq məsələsi kimdə vardı. İndi əlvin altında Google-də axtarış verirlər, məsəl üçün indiki jurnalistlər məlumatlar bazada hər şey var, götürürlər, çıxırlar efirə və yaxud da ki, məqalələrini yazırlar. Amma doğru bir məqamda özür istəyirəm, Zümrüt xanım, sözlü bəlkə də kəstim. Mən, məsəl üçün, Mehmanın da, Namiqin də deyilə razıyam. Eyni zamanda, o bizim başlayan dövrdə efirdəki müəyyən çətinlikləri texniki baxımlar özümüz həll edirik. Mənim başıma 2-3 dəfə efirdə bir hadisə gəlib. Məsəl üçün, dekorasiyada canlı yayın başlayır. Oturmuşuq, tarixçi alim qonağımdır və 2 dəqiqə qalıb efirin başlamalı. Arxadakı dekorasiya uçdu mənim başıma və qan axdı, ağ köynənin üstünə bir qan ləkəsi. Siz təsəvvürləyin, artıq canlı efir başlayır. Yəni, burada bu vəziyyətdən çıxmaq məsələsi var ki, gərək pencəklə həmin köynəyi gizlədib, o qanı göstərməyəsən tamaşaçıya. Bu bir. Yaxud da ki, elə olub ki, mən apardığım verilişdə bir saat vardı. Bəli, verilişin də bu göstərilisi mahiyyəti bu saatla. Bəli, saatla. Və rejissor mənim qulağıma işarə edir ki, orada saat dayanıb. Mən səni göstərməyəcəm. Qonaq danışsın, sən get saatin batareykasını dəyiş. Mən veriliş gedə-gedə, efirdən durub gedib o batareykanı dəyişmişəm ki, tamaşası görsün ki, doğrudan real vaxtda canlı yayımda gedir bu məsələ. Yəni, dəfələrlə belə hadisə olur, müxtəlif deputatlarla adam olub ki, veriliş başlamana 5 dəqiqə qalmış, zəng gedib ki, mən çata bilmədim. Aha, neyinə üzrəm? Siz təsəvvür üçün, mən 15 dəqiqə həmin qonağa ayırdığım vaxtda suflyorsuz danışmışam. Onun haqqında yox. Misal üçün, İraqdan, Amerika Birləşmiş Ştatlarından ümumi bir təhlil verilişi idi. Sadəcə olaraq, bəli, siyasi icmal kimi vermişəm, vəziyyətdən çıxmaq lazımdır. Ona görə də Namiq çox gözəl bir məqama toxundu ki, hazırlıqsız mümkün deyil. İkinci bir tərəfdən də indi nə var ki, hər şey hazırdır. Biz heç suflördən də imtina eləmişdik ki, özümüzü oxuyaq. Auditoriyalarda danışa bilən adamlarıq. Yarım saat eləyib danışmaqdansa sadəcə bir cümlə deyil. Cəmaat da başa düşsün, sən nədən danışırsan. Ona görə də nitqi olmayan adam, bazası olmayan adam, hətta mən deyərdim ki, müxtəlif sahələri yaxşı bilməyən adamın efirə çıxmağı da düzgün deyil. İqtisadiyyatı da, siyasəti də
digər sahəni də bilmək lazımdır. Bəli, ixtisas yaxşı şeydir. Müəyyən dar çərçivə üzrə ixtisaslaşmaq da gözəldir. Amma bütün sahələrdən xəbər olmaq daha gözəldir. Namil müəllim, bir məqamı toxunmaq istəyirəm. Mən belə anladım ki, bu mətbuat katibliyin təməlini siz qoymuşsunuz. Yəni, Azərbaycanda yox, amma mətbuat katibliyi deyəndə iki nazirlikdə mən bir ilkə imza atmışam. Bir əvvəl də sözümün əvvəlində dedim ki, əslində mən birdən-birə o vaxt gündəlik çıxan bir qəzet vardı, orada qəflətən evdə oturmuşduq, hələ mobil telefonların təzə çıxan vaxt idi ki, bəs yeni bir, hələ nazirlik yaradılmamışdı, müfəttişlik idi, bəs sizi ora dəvət edirlər, getdik və dəvət elədilər. Mən, inanın, sıxıldım elə bil ki, bir il 10 aya yaxın işlədim və fikirləşdim ki, qələm artıq, bəli, qələm itirdim. Qələm itirdim və dərhal nazirliyi buraxıb getdim televiziyaya. Və 3 ildə orada belə deyək, danışdım, populyarlaşdım və indi növbəti nazirlikdən təklif gəldi ki, gəl burada mətbuat katib ol. Namiq müəllim, bu yaxınlarda biz artıq dostuq Facebookda, elə deyim, əvvəl Namiq müəllim tapa bilmirdik Facebookda, amma əslində sosial şəbəkələrdə varsınız, İlim Əhman bəy varsınız, Namiq müəllim sizdə. Çünki hər şey artıq sosial şəbəkələrdədir. Bəli, Namiq müəllim, belə bir yazı görün ki, elə ki, sizin biraz jurnalistlərlə probleminiz olmuşdu. Elə ki, incimişdilər sizdən, nə olmuşdu? Əslində mən jurnalistlərdən incimişdim. Siz incimişdiniz, hə? Onlar mənə yox, yəni biraz yanlış informasiyalar yayılırdı və mən incirdim ki, axı mənim telefon nömrələrim var, heç olmasa yaxşı, 5 jurnalistdən belə deyək, cavab verə bilməmişəmsə, heç olmasa 6-cı jurnalist bu məlumatı verəndə şəxsən mənim özümə zəng edib dəqiqləşdirsin ki, ay qardaş, sən işdən çıxmışsan, çıxmamışsan. Bəli, biz yazırdılar, sonra mənə digər dostlar zəng edirdi ki, sən nə vaxt işdən azad olunmuşsan? Deyirəm, valla xəbərim yoxdur. Yəni, mənim özüm bilmədiyim məlumat artıq belə deyək də o mətbuatda yayılırsa, bu peşəkarlığı qoyduq bir qırağa. Yəni, bunu sıraya vətəndaş mənə küçədə soruşa bilər. Amma jurnalist bunu bir tərəfli verəndə, mən daxilən inciyirəm ki, ay qardaş, bu işin içində olan adamları, hamımızın nömrələrimiz var, Allaha şükür şəbəkələr var. Bir heç olmasa adi bir mesaj göndərin ki, siz yerinizdəsiniz, yoxsa yox, qarşı tərəfin fikri kimi, yəni jurnalistikanın təməl prinsiplərinə uyğun olaraq. Amma bunu etmirdilər deyə, mən məcbur olurdum hamıya təklif verməyə. Gecə saat 1-2-yə qədər evə zənglər gəldi, sən işdən niyə azad olundun, indi valideynlər durub gələcək bura, nə olub, başıma nə gəlib, yəni bu cür çaşqınlıq yaradırdılar. Və bu yaxında 1-2 gün bundan qabaq mən müsahibə verdim ki, 4 aydır mən artıq jurnalist həmkarlarıma, dostlarıma izah edirəm ki, qardaşım, valla mən işləyəm, va indi də efirdəyəm. İnşallah işdən çıxanda birinci siz biləcəksiniz və onda yəqin ki, dəqiq məlumatı yayarsınız. Namiq müəllim, yəqin hər peşədə paxıllıq da var, sevənlər də var, sevməyənlər də var. Şübhəsiz. Elə deyilmi? Bəli, şübhəsiz. Məsələn, çox jurnalistlərimiz var, nə vaxtsa efirdilərdə idilər, amma məsələn, tutalım, sizin tutduğunuz bir vəzifəni tuta bilməyiblər, elə deyilmi? Bu da ola bilər. Bəxti, inşallah tutarlar və görərlər biz nə çəkirik. Sözün məsuliyyəti, onu ölçmək, bilçmək var. Yəni, hər kəsindən bir ilki var. Jurnalist bəlkə də bu sözü deyə bilər, amma biz dövlət qulluqçuları, yaxud da ki, təmsil edirik böyük bir qurumu, adi bir ifadə hər şey kökündən dəyişə bilər. O nöqtəyi nəzərdən mən yenə deyirəm, bütün jurnalist həmkarlarıma, dostlarıma üst tutub deyirəm ki, gəlin birlikdə, sizli bizli cəmiyyətə informasiyanı düzgün verək, bir-birimizdən incimiyək. Ola bilər kimisə vaxt olmasın, elə deyək ki, imkan olmasın cavab vermək, amma bu demək deyil ki, ona qarşı qərəz var. Hamı istəyir birinci məlumat alsın, amma bu mümkün deyildir. Yəni, bunu hamı başa düşür. Yeri gəlmiş ki, Namiq müəllim hədiyə ilə gəlib. Elə deyirəm, Namiq müəllim. İstəyirəm, o hədiyəmiz haqqında da danışaq. Bu, mənim kitabım çıxmışdı. Nəyi, necə, nə vaxt, ictimaiyyət əlaqələrin idarə edilməsi. Və mən o kitabı sizə də hədiyə eləyirəm. Bu, belə deyək də, çox gözəl bir vəsaitdir. Həm jurnalistlər üçün, həm də jurnalistika sahəsindən, PR sahəsinə, belə deyək də, ictimaiyyət əlaqələrin qurulması sahəsinə gedən, getmək istəyənlər üçün çox gözəl bir vəsaitdir. Amma yeri gəlmişə gələk, bizə də gətirəydin onu. Ha, növbətdə bəsə də verərəm. Bu ilk deyil, elə bu ilk kitabımdır, bəli. İlk deyil, məhz bu mövzuda belə yazılır. Bu mövzuda, yəni Azərbaycanda bu mövzuda yazılan ilk ədəbiyyatlardan. Əla, çox sağ olun, mütləq oxuyacağım, bilmək olmasa bana baş verəcək, amma hələ efirdə olmaq istəyirəm, bəli, sizi sevindirmək istəyirəm, əziz tamaşaçılarım. Neçə vladınız var? Mən bir oğlum var. Allah saxlasın. Birinci sinifdə oxuyur. Yolunuzu davam eləməni istəyərdiniz. Valla özü deyir ki, mən həkim olacaqam. Özü də üç sahədədir də həkim olacaqam. Beyin, ürək və ayaq həkimi. Əsas, əsas.
Hətta o gün babasının ürəyini yoxlayır, nəbzini tutub, deyir ki, af, su döyünmür, hər şey qaydasındadır. Deyirəm, onda mən güclü həkim olacaq. Mən istəyərdim, yəni, həkim olsun. Siz kimi, necə görürsünüz onu? Hansı vəzifədə görmək istəyərdiniz? Valla, qismət Allahdan. Yox, atanın bir istəyi olurdu yəqin ki. Təbii. Jurnalistika sahəsində əgər maraq olsa, əgər istəsək ki, jurnalist olsun, düzdür, biraz onu tanıyan anamsı deyir ki, artist işinidir, yəni bu jurnalistikanı bacarar bu. Yəni bu yaxınlarda onun Əlifba Bayramı oldu, o Əlifba Bayramında da çox fəal iştirak elədi. Tanıyanlar deyir ki, hə, ola bilər jurnalist olsun. Amma yenə deyirəm, onu mən bıraxacam taliyyənin hekiminə, yəni o... Olar bir əlavə deyilir, yəni deməyim ondan ibarətdir ki, mən bu pozitiv əhval-ruhiyyədən kənara çıxmaq istəmirəm də, mənim dedik ki, rəhmətli atam da jurnalist olur, mən televizyoncunun ölənlərizə rəhmət, mən televiziya işçisinin ailəsində dünyaya gəlmişəm də, yəni siz demək, davamçı, amma ki, heç vaxt mənim valideynim mənə istiqamət verməmişdir ki, mən televiziyada gəlim çalışım, sadəcə bu içdən gələn bir şeydir, yəni ki, baxmayaraq ki, mən ikinci sinifdən, birinci sinifdə oxuyanda Azərbaycan Dövlət Televiziyasının dəhlizlər qaçmışam. O vaxtı sandıqça verilişi var idi. Məsəl üçün, mən o verilişin uşaq aparıcılarından biri idim. Amma ki, bu içdən gələn bir şeydir. Amma istiqamət də, yəni ki, örnək də var da. Amma indi Məhəmməd dindi, inşallah baxar da yəqin ki, ata-ana jurnalist, televiziya işçisi. İnşallah, Namiq müəllim. Məndə də bir oğuldur. Allah qorusun. Allah hamının balasını saxlasın. 10 yaşı var. Amma müxtəlif istiqamətlərdə özünü göstərir. Artıq Mozartın, Haydn'ın əsərlərinin skripkada çalır. Ay, maşallah. Yəni, belə dünəndə bir konsert verib. Düzdür, musiqiyə özünün həvəsi yoxdur. Skripkada yaxşı çalır, özü də solaxaydı, yaxşı skripka çalandı. Amma mən hiss edirəm ki, onun istəyi kompüter mühəndisliyinə doğru gedir. Həddindən artıq çox texnologiyadan başa çıxır. Yəni, indiki uşaqlar onsuz da hamısı bu texnologiya. Amma ona dəhşət bir meyil var. Hətta bəzən dərslərin də onudur ki, o işlə məşğul olsun və mənim bilmədiyim yüzlərlə funksiyanı artıq mənimsəyib və deyir ki, mən bu sahədə özümü yoxlayacam. Amerikada böyük şirkətlərin nümayəndələri qədər pul qazanacam. Yəni, fikir oradır. Amma mən istəyərdim ki, jurnalistika sahəsində bir mənalı olaraq istəyərdim olsun. Amma bütün hallarda öz hüquqlarını qorumaq üçün və səhhətinin qeydinə qalmaq üçün istərdim ya hüquqşünas ya həkim olsun. Hüquqşünas ya da həkim, inşallah. İnşallah, hamı jurnalist demədir. Yox, dediyim, birinci növbədə o gəlir. Çünki davam eləməlidir bizim işimiz. Amma Namiqin sözü olmasının taliyyənin ümidinə də özü hansını seçər, məcburiyyət yox. Namiq müəllim, inşallah istədiyiniz kimi olar. Allah birinci növbədə can sağlığı versin bütün balalara. Allah onları qorusun. Allah sizi qorusun və mən çox sevinirəm ki, səhər-səhər bizim dəyərli tamaşaçılarımızı sizinlə tanış elədik bir daha, biraz da yaxından, başqa bir sahədən, yəni başqa bir tərəfdən. Və Namiq müəllim, sizə arzulayıram ki, hər zaman pulunuz çox olsun. Çoxlu-çoxlu pulunuz. Yaxşı arzudur. Meyman bəy, sizə arzulayıram ki, pulunuz çox olsun, həm də gəmimiz olsun. Arzularınız dərya qədər dərin olsun, çox olsun, gözəl olsun, həyata keçsin. Çox sağ olun, qarşılıq. Namiq müəllim, sizinsə hər zaman yolunuz açıq olsun. Ay, nə gözəl, nə gözəl, çox təşəkkür edin. Bəli, mintaj el sevər. Həmən arzuları biz sizə də arzulayın. Hanıma da təşəkkür edin. Biz də imamiləşdiririk həmən arzuları. Bütün tamaşaçılarımıza yəni ki, imamiləşdiririk. Bütün tamaşaçılara, ARB kanalının kollektivinə, rəhbərliyinə arzulayırıq bu arzuları. Çox sağ olun, çox minnətdir. Yəni, üzünüzdən təbəssüm əzgi olmasın. Çox sağ olun, demək belə, mən çoxlu pul istəyirəm. Bütün gün dənizlərdə gəzmək istəyirəm, o limandan bu limana və istəyirəm ki, yolum hər zaman açıq olsun. Bəli, tamaşaçılarımız, bugün qonaqlarımızdan sağollaşırıq, birazdan isə qısa aradan sonra yenidən sizinlə bərabər olacaq. Parlaq rəng, mənim ehtirasım. Saçların göz qamaşdıran parıltısı, mənim qürurum. Elsev boya eksperti. Boyamış.